Dağıstan Respublikası Milli Şurasının sədri Zaur Askəndərovun rəhbərliyi etdiyi nümayəndə heyəti Azərbaycanda səfərdədir. Nümayəndə heyəti əvvəlcə Fəxri Xiyabanda ümumilli lider Heydər Əliyevin xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə əkil qoyub. Görkəmli oftalmoloq alim Zərifə Əliyevanın məzarı və Şəhidlər Xiyabanı da ziyarət olunub. Daha sonra Milli Məclisin sədri Sahibə Qafarova nümayəndə heyətini qəbul edib. Parlament spikeri xalqlar arasında tarixi əlaqələrdən, ümumi dəyərlərdən danışıb, münasibətlərin bugün də uğurla davam etdirilməsindən məmnunluğunu ifadə edib. 2020-ci ildə Azərbaycanın 44 günlük vətən müharibəsi nəticəsində torpaqlarını işğaldan azad etməsindən danışan Sahibə Qafarova, Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə ərazilərimizin Ermənistan tərəfindən 30 illik işğalına son qoyulması, hazırda Cənubi Qafqaz regionunda tamamilə yeni şəraitin yaranması, Azərbaycanın iki ölkə arasında sülh müqaviləsinin imzalanması üçün Ermənistana beynəlxalq hüququn 5 əsas prinsip əsasında təkliflər irəli sürülməsi, o cümlədən Laçın yolu ətrafında vəziyyət, Ermənistanın regionda sülhün və təhlükəsizliyin təmin olunmasına qarşı törətdiyi təxribatlar haqqında ətraflı məlumat verib. Dağıstan Respublikası Milli Şurasının sədri Zaur Askəndərov xalqların yaxınlığından, bölüşdükləri ümumi dəyərlərdən danışıb. O, Dağıstanda Azərbaycanın ümumilli lideri Heydər Əliyevin, Azərbaycanda isə Dağıstanın böyük şairi Rəsul Həmzətovun 100 illik yubileylərinin keçirilməsinə hazırlıq getdiyini və bunun iki xalq arasında bağlılığın bariz nümunəsi olduğunu diqqətə çatdırıb. Söhbət zamanı qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb.